Salam, kanalıma xoş gəlmisiniz. İnsanoğlu alovu öz maraqları üçün istifadə etməyi öyrənib, amma hələ də onun qarşısında acizdir. Bəzən elə təbii fəlakətlər baş verir ki, insan alovla üz-üzə gəlməli, onunla mübarizə aparmalı olur. Amma planetimizdə elə yerlər var ki, ora gedib çıxmaq və yaxud kifayət qədər su aparmaq mümkünsüzdür. Bu halda havadan dəstək almaq lazım gəlir. Bu videoda sizə Azərbaycanda yalnız bir ədəd olan çoxfunksiyalı amfibiya təyyarə B-200-CS barəsində danışacağım. B-200 təyyarəsi Beriyev Aerokosmik İstehsalat Birliyi tərəfindən dizayn edilib və ilk işlər 1992-ci ildə başlanılıb. İlk prototip 24 sentyabr 1998-ci ildə havaya qalxıb. Bu təyyarə amfibiya təyyarə olaraq dizayn edilib, yəni həm sudan, həm də qurudan havaya qalxa bilir. Təyyarə o qədər də kiçik deyil. Onun uzunluğu 32 metr, qanad genişliyi 32.8 metr, hündürlüyü isə 8.9 metrdir. Onun maksimum qalxış çəkisi qurudan 42.000 kg, sudan isə 37.900 kg-dır. Amma hər hansı yerdən hərəkət halında su dolduraraq 43 ton ağırlığı ilə havaya qalxa bilir. Təyyarənin maksimum sürəti 700 km/saat, maksimum uçuş yüksəkliyi isə 8000 metrdir. Bu təyyarə 2 turbofan mühərriyi ilə təchiz olunub. Mühərriklər suyun təsirindən qorunmaq üçün maksimum dərəcədə yuxarıda yerləşdirilib. Təyyarənin qanadları həm yuxarı sürətlərdə, yəni hadisə yerinə daha tez çatmaq üçün, həm də aşağı sürətlərdə, yəni yanğının söndürülməsi və ya müşahidə zamanı havada dayanıqlı uçuş üçün dizayn olunub. Təyyarənin adı Altair-dir. Ağlınıza Assassin's Creed oyun seriyası gələ bilər, amma təyyarə öz adını Qartal bürcünün ən parlaq ulduzu olan Altair-dən alıb. B-200 çox məqsədli təyyarədir və müxtəlif missiyalarda istifadə edilir. İlk növbədə yanğın söndürmə missiyalarında böyük rol oynayır. Meşə yanğınları ilə mübarizədə ən ön cəbhədə olan B-200 öz su toplama qabiliyyəti ilə digər yanğın söndürmə təyyarələrindən fərqlənir. Təyyarə 12-15 saniyə ərzində 12 ton suyu anbarlardan, göllərdən və yaxud dənizdən toplamaqla meşələrə yenidən həyat bəxş edir. Bu su 8 səndə yerləşir. Sənlər istər ayrılıqda, istərsə də eyni anda suyu boşalda bilir. Həmçinin yuxarı gövdədə yanğınla daha effektiv mübarizə üçün istifadə oluna biləcək qatqıların çəni yerləşir. Təyyarə su anbarlarından, göllərdən və çaylardan su götürərək meşə yanğınlarını söndürmək üçün istifadə olunur. Bundan əlavə axtarış və xilas etmə missiyalarında və sərnişin daşıması məqsədi ilə istifadə oluna bilər. Bu təyyarənin bir dəfəyə 3100 km qədər uçuş mənzili var. Suya enmə və qalxma qabiliyyəti onu dənizlər və göllər yaxınlığında əməliyyat aparmaq üçün ideal edir. Ancaq bu təyyarə təkcə yanğın söndürməklə məşğul olmur. O həm də humanitar yardımların çatdırılması və fəlakət bölgələrində yardım əməliyyatlarında iştirak edir. Bundan başqa B-200 fərqli əməliyyatlar üçün dəyişdirilə də bilər. Onun sərnişin daşımaq üçün uyğunlaşdırılmış versiyası 44 nəfər insanı hadisə yerindən təxliyə edə bilir. Bu onu çox yönlü və hər tərəfli təyyarə edir. Təyyarə suya enmə zamanı çox ağır yüklənmələrə məruz qaldığından, onun hissələrinin etibarlılığı digər təyyarələrə nisbətən qat-qat artırılıb. İstifadədə olan təyyarələr ən son naviqasiya avadanlıqları ilə təchiz olunub. Təyyarənin şassisi də hermetikdir, yəni o suyun içində şassisini endirib daha sonra quruya çıxa bilir. Təsəvvür eləyin, təyyarənin hətta lövbəri də var. B-200 təyyarəsinin əsas istifadəçisi Rusiya Fövqəladə Hallar Naziri idi. Bundan başqa yalnız bir xarici ölkəyə B-200 təyyarəsi satılıb və həmin təyyarə də Azərbaycana məxsusdur. 2008-ci ildə alınan bu təyyarə hələ də fəaliyyət göstərir. Bizim bu təyyarə ölkə ərazisində və həmçinin ölkə ərazisindən kənarda yanğın söndürmə əməliyyatlarında iştirak edir. Son illərdə hər yay Türkiyədəki meşə yanğınları ilə mübarizə aparır. Həmçinin Rusiya təyyarələri ilə birlikdə İsraildə meşə yanğınlarının söndürülməsi üçün bu təyyarədən geniş istifadə edilib. B-200 təyyarələri İtaliyada və İspaniyada da yanğın söndürmə əməliyyatlarında iştirak ediblər. B-200 yalnız bir təyyarə deyil, o qəhrəmanlıqla dolu bir tarixdir. Yanğınlarla mübarizədə, fəlakətlərin qarşısının alınmasında və bəzən isə insan həyatını xilas etməkdə əvəzsiz bir alətdir. Həmin təyyarənin pilotları mənim gözümdə qəhrəmandılar. Həmçinin bu təyyarə günəşli yatağında baş verən qəzada itkin düşmüş neftçilərin ayrı-ayrı vaxtlarda Xəzərin Türkmənistan sahəsində tapılan meydlərinin Azərbaycana gətirilmə əməliyyatlarını yerinə yetirib. Hələ qəzadan sonra bu təyyarə axtarışları cəlb olunmuşdu. Açıq dənizdə sağ axtardığın adamların meydini başqa ölkədən gətirmək düşünürəm ki, psixoloji olaraq heç də asan deyil. Bu videoda isə B-200-CS təyyarəsi barəsində məlumat verdim. Müxtəlif mövzularda bu cür maraqlı videolar izləmək üçün kanalıma abunə olmağı unutmayın. Videonu paylaşaraq mənə dəstək ola bilərsiniz, öz fikirlərinizi şərh hissəsində mənimlə bölüşə bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşənə dək.